süpürgəm, o tahtası süpürgəm. Ay bilə, çıxıb soğazam bu arabada, geri yatasam paşiz önündə. Yanıma gəlmişəm, yazıb gitmişəm. Ay bu imeləsi var. Atomun kəlləsi. Onda bir boş çək. Yanıb pişmişəm, yiyib şişmişəm. Bazı, 20 qapıyı başım qayda gedim axşam. Ağa yoxdur, yanandanı. Ara cümbə pul qoy da. Ha, futbol ayda, bana ayda. Yekar bata, sen yaşından bile kabir sandığında değil. Az bu küpür olma diye zaten mi? 100% ile oturup o çayhanı avara dostlarla öldürün. Qalyanlar sigetlerini sileyirlər. Ya da ki 100% ağzını burnunu kırıp dişlerini karnı düşüp qolluqçı sındırıp mindirip taksiye bir gönderirlər. Sizi tutsam sileyirlər. Bu ne diyeceğim Çatmuri? 100% kızlar atıbı ve bisikletten 50-50 evde hat geçirdir. Canı, kardeşim ve sana çatmır. 100% razborkalardadır. Ay mı? Rafi sana evden bıçak götürdü. Yo. Götürmedi. Koşulup gedey sen lahara, sen lahara bir. Ərim gəlbə, ərim. Bax, gəl, baba. Gül ha tərəfdən çıxıb gəlir. Ura, baba gəldi. Nədənsə hər ay ağrı, papa olurum. Ay qomşular, atam gəl. Aparat oğlu ayaqları yıda. Ay yıqadır. Ay ay. Ay kidi, kidi. Baba lan artıq aldı bu. Oo. Ərimin ən xoşladığı yeməkdən pişirmişəm. Mah, mah, mah. Gəl atam, gəl. Çay gətir ha. Masaj ayağım tez. Babçikamın çayı hazırdır. Varena getir al. Masaj. Çok az kancıq varena getir de. Gündüz bak kim bu da atamın sigareti. Yemeğin oldu. Geldi geldi yemeğe geldi. Ne edeceğim sizden can paşandığı lisi? Yani hatırladım ki hala maaş almamışam. Boş yere eğlenmiş ayaklarını yığdın. Ağaç varena zat getirmesen de. Atalar yakşı değil mi? Kör körü kör demezse bağı çat diye. Yok bu ne dertmişsin? Мы любим секс, наркотики и секс, наркотики. Ay uçan kuşları görsün yarın, ona deyin yarın intizar çekin. Sadakım ya kutu mencim, ölüm her balım. Ay Arbat ne olur niye ağlıyorsun? Tanısınlar bizi doy, biz beleyi. Tanısınlar bizi doy, biz beleyi. Sen git bak sen diye. Ben de masaja gireyim gel de. Neyi? Sile bunu. 100 manat. Allah $100 sile onu. Allah silindi. Tezli görür ne deysen. Mama $300 hazırla WhatsApp'ına şakalatıram. Allah bana mı versin tarzım? Yanıma uğraş. Estağfurullah. Oğraş oğlu oğraş. Ha? Ben sende otobor koyarım.
Alo. Hə, Samayə. Kifayət, oğlumu yığışdır ha. Keçir balkonun altından Samayəmə hansı qoyur. Və mənə ilişir ha. Mən bir yatmış şirəm, mənə ilişmir. Hədə küpür, onu Samayə mahnısı qoymuşsan, qızışıb yenə. Ay, mama, Samayə demiri, Samayə deyir, yəni ən, ən gözəl. Ay, Samayə, Samayə, Samayə yox, yəni Samayə ən gözəl. Səməyidir, çöpür. Ağız, yəni gedə, ağız. Allahım da olsun, bir də o mahnının səs gəlsə, suyu açıb bıraxacağım başınıza. Sağ ola, bağışla, Samayə, sağ ola. Sənin yetim qalacaq, ilişdirdin yenə bunu bizim yaxamıza.